Al bakalım. Yine elinde ne seyir? Yok. Ne tepsi yok. Ne tepsi cipsi yok. Darayanda hemşe. Buradan gelip belə daramayın. Buradan gelin darayın gelin. Başa düşdün öz ambrelerde bak belə açın. Bunun saçındakı ambre hansı rəngdir? Ağ eləmişdim eləməyinə. Ama indi xanım da üstündən uzun oldu görünün içine baktı ki işte bir 6 ay var. Ama üstündən də çoxlu ton elədi bu. Ton çox qəşəng. Gözəl dəyərli usta. Yine ayrılır. Uzun formasında görün ne kadar rahat kesilecek o fason. Çok az kesilecek ama üstte kesilecek. Başa düştüğünüz. Çok da uzun olmasın. Kısa da olmasın. Sen ne buradan? Buradan. Ne ki doğrudan mı? Bireysel. Onu da terbiye edersin. Bakın görünce çok fazladan. Salam değerli hanımlar, ürəklər qoyur. Də zəhmət olmasın. O kadar uzunluk korunmuş olur. Canlı donör edir, yazırlar. Yazılar donmur. Bir qaydanın kesin. Eğer istesem, ben neyse əlavə edelim. Çok, belə saçlar çok istedim. En çok belə saçlar. Bizde bu tariflerde kısa, maliyyeli çok kesilir yoktu. En çok cavanlar var. Bizde uzun, çok uzun kestirirler. Cavanlar var bir saç kesilir. Ya kalibi ya bu. Gördünüz uca get-gede. Gördünüz get-gede uca bura çatdıqca azaldıram. Başa düşdünüz. Duruşa bak elimde. Sen bir başa giriyoruz, bakışına. Bak görürsün, neyse kesmek ben bir ekme diyor. Kestiğini kesin de. Uşa bu aşağı gelene bakacağım bak ne. Bakacağım bak. Körpü kimi gibi. Çok darayan da, çok darayan saç. Eğer ürü olmuş olsa. Yani içinde gizli, bak. Grup dolanda, saç da yığanda, her ne iş görsen görür çok var. Çok darayabileceğin için saç yumuşak olmalı. Gördüğün ucu kesmemeli. Burada da yok demiş ki kesin. Uzunluğu doğru da, yanlış değil, bir şey değil. Mesela uzunluk var da, niye uzunluğu çok kesin ki düzdü. Bize lazım olan forma vermeye çünkü artıklar vardı. Yukarı kesinde bu kadar kesin ama oydu. Yok. Yoktu daha hiç. Mehri yazır. Salam Məhruz xanım. Bak. Görünür. Çekildalar. Uzunluk kaldı. Formaya bak. Buradan başlarım. Eyni qaydada bak böyle. Lastiçka kimi yan tərəflere gidecek. Bu karşı hissiyə kadar. Deyir Naspura'nın saçı olur sizde. O da olmalıdır onların için. Kudun adres. Var. Bəli. En güzel məhsullar var. Ama ben hiç ondan getirmemişim. Bura. Özüm işlettim. Ancak Arteagon'u götürmüşüm. Arteagon'da qolları da o məhsulların çoxusu var. Siz artıq altdan xətt Azərbaycan yazın, orada çeşidlər var, sizə deyəcəklər. 90 dərəcədən 45 dərəcəyə doğru kəsilir. Sabina yazır, canım, saça qulluq neçiyədir sizdə? Qiymətlər fərqlidir. Baxın, hansı məhsul olan işləyir. Məsələn, Arteagon çox növləri var.
Hər hansı növünə görə qiymət dəyişə bilir və bir müddət də bizi çox yaxşıdır. Allah qorusun, çox qorusun. Bax, saxlamışam əlimdə bu. Yan saçları orta saça uyğun kəsəcəksiniz. Yuxarıya doğru. Eyni kəsmişəm, yan baxımına belə kəsir. Yan qısa kəsilməz ki, yan qısa kəsilsə belə eybəcə görsən saç. Ütüktürür. Bəxar çox az götürün. Bəxar hamısı. Yanına da ora gəlir. Burası yanına hamısı. Yenə də 90 dərəcədən 45 dərəcəyə doğru. Eyni qaydada, necə başlamışız elə. Bir də Sabinə sual verir təzdən ki, o saç bakımına var sizdə. Hə, var kibəcək. Kibəcək məhsullar var bizdə, kibəcək. Kəsilən saçları gördünüz, rumuq getdiyi yox. Bak, gördünüz, görünür əcək bu da. Hə, görünür, tutaq. Hə, var. Uzunluq yerində, üstlərində forma, buruq atsan da, yıxsan da, neynəsən də üstü gözəl görsən, iri buruqlara gedir. Kəsik-kəsik deyəndə ki, burada kəsmirik ki. Sadəcə əlimizi normal orada düzəltsə, yuxarıda hamısı oxşaya bilər, amma ayrı-ayrı saç kəsim bütünləri. Qayda oxşu. Təşəkkür elədilər sizə, Əfruz xanım. Çox nazik götürək, çox nazik. Çox nazik, əvvəlki kəsimin üstündə yavaş-yavaş. Babamızı görsənəyir, əvvəlki kəsimin üstündə gelir. Biraz dincələyək, fasilə edək, çay içək falan, əynimizi dəyişək, gələk təsəllik verir. Necə nəfər canlımızda dostlar? 51. 51 nəfər, hər gün salamlayıram, kimi görməmişik, kim təzədir, xoş gəlmişsiniz. Canlı yayını dəstəkləyən xanımlara da təşəkkürümü bildirirəm. Zəhmət olmasa ekrana toxunan, arka ışıq təkdir məhsullarla işləyin, məhsulları hər kəs görsün, bizə qoşulsunlar. İşimiz hər olacaq. Ödəniş. Siz masterclasslar həm Artıq Akademiyada, həm bizdə burada canlı yayında bizimlə qalan heç nə itirmişsiniz. Qazanarsınız, itirməzsiniz inşallah. Yəni da bu saçı ələ yığa bilmirsinizsə, bu hissəni ayır, ağırıq salma əlinə. Amma mənim həqiqətən bax, bu saçı kəsəndə qolum ağrıyır. Çünki ağırlıq var, dartıram, darıram, dartıram, eyni qaydada əlimi saxır, çətindir. Amma bu boyda saçı da mən axtarıram, darıyıram, darıyıram, yaxşılaşdırıram, bizim üstlərində ola bilə bir balaca incidirəm, görürsəsin. Amma mənim sonda kəsdiyimə bax. Bax, gördüyüm. Bəli, riflimiz olacaq. Gördüyüm. Sual verilər ki, rifli. Apardığını az alın, nə yaman götürürsən, falan falan. Xeyr, əllərini düzəldirsən, sonda kəsdiyim o. Tük kəsmişik, artıq buradan hissələri görmək lazım. Ağrı saç yoxdur, artıq biz onu hamısını yuxarıda istədiyimiz qədər kəsmişik. Yana, ortadan ayrılıb. Aha. Mənim mehrim idi o, yazdım. Yox, yox. Mehri idi o. Mehrinin yeri kəndi. Uyum gedir, daha fazla. Yaxşı qızdır. Sizdən yaxşı olmasın. Üzünə darıram, narahat olma, əzim. Tatışıq, üzünə darıram, əzim. Mən sizi kəkəlməyəm. Qoymarıq heç qız özü də baxın. Hayca, ne deysin, əzim? Dedi, gələcəm də, döşəyə götürəcəm. Bilirəm, o gələcək danışmışım. Onun işi var, ad gün olacaq. Restoran basıqdır, başlayalım. Bugün işimiz olacaq deyir, rifli istəyirlər baxmağa. Hə, rifli olacaq. Hə, olacaq. İndi biraz dincəlsin, Əfruz xanım. Dayanmaq yoxdur. Rifli olacaq, arkeq onlaqları ilə yığım olacaq. Baxın da rifli yeri üstünə xəstə qoyalım. Bax, o dildə də iş var. O da var, ondan hiç eləməmişəm. Bak, salam Səma xanım, salam. Yuxarıdan ətək kəsmişəm, aşağıda uca düzəltmədən uca şeylər var da. Forma hazırdır da. Bak, gördünüz. Əgər istəsə çolqa, çolqanı indi ayrı kəsək. Hə, çolqa istəyirsiniz, biraz kəsək. Yaxşı, çolqanı ayrı kəsək.
Diğer model kimi refli olacaq? Model. Model, hə, siz gələksiniz deyə. Modeldir, hə. Müştərilər imkan verir ki. Müştəri var, keratin var, amuri var, içərdə işləyəcək, göstərməyəcək. Müştəri istəmir. Sabahda müştəri var. Elə müştəri var, sağ olsun. Razılaşır, eləsə var, razılaşmadan. İnanırsınız, bəzi müştəri çəkəndə o qədər mən əsəb keçirəm ki, bilməyəm, canlıya fikirəm, bilməyəm, onlara hamısılan, arxada söndürəm, bir sağ olur, hamısı çəkəndəm, sağ İcazə verir misiniz, çəkə bilməkdə yəni. Səma xanım yazır, mənim də müştərim var, vaxt tapan kimi gələcəm. Allah qorusun, kim xanım? Səma. Hə, Allah qorusun. Bu gündə tələbələrin də gəlməlidir, TikTokdan danışmağa, həm qiymətlə maraqlanırlar, həm nə öyrənəcəklər, haçan gələcəklər. Elə də gələnlərim olacaq, yəqin ki, bir yarım saatda onlarla vaxt keçirəm. Yenə buralarda axtar, həmşə. Özüm də çıxanda darıxıram, yəni şey deyirəm, nəsə itirdim elə. Buyurun, sən xoş gəldin. Nələrə səsdə çəkilə gəldin? Hə. O bir məktəbdə mən bildim ki, sən gec gələcəksən. Ya bilmirəm ki, saat elə 11:12. Saat necə getdiyini bilmirəm. İçəri sə. 2-yə qalıb. Bala, qoymayacaq, biz arıqlayaq. O yenə təndir çörəyi atmışdı. Mən 10 günlük gəlmək istəyirəm. Öyrənə bilərəm 10 günə. Qaşın üstündən götürdüm. Yanına bəli, bəli. Qaşın üstündən götürdüm, bəli. Amma indi artıq onu yox, aşağı darıyıram və o yan hissələrini də onunla da gedirəm. Bax bu yanları. Bunu üstünə darıya bilmərəm. Çünki yan tərəfə darayanda o yox bu kimi görsən. Məsələn, dik qıraqdan çəkib görsənməsin. Qızın narahat. Bax, əlimi necə düzəldirəm. Bax, buralarda kəsiyi olsun da. Nə olur? Nə olur? Çökəlmə, çökəlmə, kötü-kötü qalaqdan sonra. Səma yazır, saat neçədə gələcəklər, mən də həmin vaxta gəlim. İndi neçədə, saat neçədə saat? 2-yə qalıb. Saat deyirəm, bir də görsən, tez geç. 3 deyək, 3-də gələk hamımız. 3 yaxşıdır. Amma bu xanımı qalq eləyəcəm, yox, ola bilər, çıxanda deyərəm. Çünki çıxanda deyərəm nə vaxt. Qaydaram. Bəlkə 3-ə qədər mənlə bir şey oldu bu da, qalası oldu. Səma yazdı, mənə uyğundur. Uyğun deyə nəfəs alaq görək, hələ o olacaq sözü. Neçiyədə 10 günü? 070-851-30-30-a. Yazın, orada qiymət deyəcək Əfruz xanım. Biraz oradan getdik, bəhsələn. Bəhsələn, çox gedə bilməzsən, başa düşdün. Yavaş-yavaş gəlmək bilirsən ki, aşağıda ətli qalsın saç. O yuxarı hissəsindən bir balaca mailləşdirsin, bəhsələn, narak yox. Mimari Əcəm metrosunun yanı, bioloji təbabət klinikasının yanı. Mirzəzadə yazır, azmışam, gedək yemək yeməyə. Salam, saçı neçəyə kəsirsiniz? Köksən, belə dözümün yoxdur. Saçı 20 manat. Topuş, yazıb topuş. Əksi, ona görə rəyicdir bu. Bilmem de ben o kökləri tanıyıram. Yiyin sonra biraz hələ sənin yatmağın var. Sən yerindən sonra bir kresloda biraz da yuxulayarsan yəqin ki. Çox güman ki. Tamam, yatsın. Hə, dur ayaq, uzun dur ayaq, ətəyini də kəsin. Saçın yerindədir, qorxmam. Birilərin də yerindədir. Buradan şüptü görünmək, yuxulayarak keçən. Tez-tez kəndiyim, tez-tez. Keratını neçə edirsiniz? Hər qiyməti var. 50 manatdan başlayır, ta hələ 60% edirlər. 50 manatdan başlayır, ta 150 manata qədər.
Mirzazade yazır. Sizin canlıya bakanlar. Kızlar da olacak. Yok, o değil. O dedi kursa geleceğim. Tevfikat çok hoş diyorum. Dedim, hey, yakışı ben de bir yetimine var da. Şirketlerden falan verdi. Dedim, onlar da koymuşsun. Sen kesin koydum. Bu kesimin adı nedir? Bu uzun kurban kaybı. Mirzazade yazır ki geleceğim saxla. Yok gelmesen verişim burada bir bana. Keratinin kalıcılığı ne vaxta qədərdir? Saçla gelir, saçla çok gelir. 9 ay. Ama dilden gelse ona ıslat gelir. Dilden gelen saçın buruk gelir. Ama üstündeki köylek gelir. Salam hanım, her vaxtınız xeyir, yorulmayasınız. Elə keratini qurutmaq olmaz. Elə keratini qurutmaq olmaz. Baxın hanım, görün. Ama belə... Keratin türememişsin qabaq, əlbəttə belə feynirsən də. ₺55 Lale.
istəyərdim, mən buradan çıxa bilmərəm. Səma yazır ki, mənim saçım bu rəngdir. Necə edim? Hamısı şabalıda olsun. Seni taktığınız aleti hardan almaq olar? Yəqin bilmir də beni. Boynu. Fenimizin markasını sorsunlar. Yok, markasın. Markasın diyebilirim. Blok edilir de, neyse. Andalaki burada aslında blok edilir de. Başka şirketin mesulan değilini bloklarım, aybalan bloklarım, aybalan. Saç kesimi nelerdi, bir de ünvanınızı deyin. Ünvanımız Memar Ecel Metrosu yakınlarında. Metros 1300. Yok, benim adı çekmeyeceğim burada. Reklam olmaz. İki de masalı da neyim? Çayınızı içinde soracağım. Çay için ver, bir kutum buradan için. Belə yox. İçer mənim işimi bitirim. Xanımın yoldaşı gözü, kızlar da gözü. Çıxıram kızı bir dəfə için var. Bir dəfə çıxar gelin, çörek ye, çay çek. Biraz telefonla danışın. Aha, sonra. Bunu topa götürməkdə məqsədim odur ki, mənim gelin də şutkamda bunu açır.
yukarıda. Yukarıda ki hisseleri bilinsin yukarıda. Ancak yukarıda kesmemiz ha. Yukarıda fena. Aşağıda tam da bir geçen kalır. Uçlar çok geçen kalır. Bak bu əziyyəti, bu kəsimi, nə əziyyəti var ki, mənim felim də şotkanda çox rahatlı tez. İndi bana söyləyəm, bir şey deyəm, yoxsa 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 rahat oldu hanım sizin saçlarınız. Peki de ki orada bir şey belə forma vermişdiniz də belə. Onu tutuzu və qızlar da görsün. Tutuzunə. Hə, tutun. Arxayın ol, nə düşürəm siz? Yox, sən üzdən çək də indi üzünə. Hə, tutdu. Baxın. Bunu düz düz demək xanım bu saçı düz bu formanı istifadə etmişdi düz. Hanım bu saçı düz biçəmir. Da varaq varaq işləyə bilər. İstədiyi vaxt bile bayra da bura bilər. Hər hansı formada istifadə edə bilərsiniz. Bəyəndiniz, fikirlərinizi yazın. Nə bilər artıq eləyək. İstəsəniz düz düz tutaq eləyərsiniz. Hörüyə gedir, quruğa gedir. Saçlar yerində saf da sağlamdır. Narahat olsun. Yəni, hamısı burada.